Özbekistanın tanınmış yazıcı ve şairleri, o cümleden Kitap Dünyası gazetinin baş redaktoru Xasiyyət Rüstəm, Özbekistan Yazıçılar Birliği'nin üzvü, yazıcı dramaturg Qoçkar Nurqabil, Özbekistan Yazıçılar Birliği'nin üzvü, tanınmış şair Tursun Ali, ədəbiyyatşünas Hafizə Göçqorova, Milli Universitetin Jurnalistika Fakültəsinin dekanı Mahliyə Mirsaatova, Milli Universitetin dosenti Xurşidə Qafurova Bakıda səfərdədilər. Səfər çərçivəsində heyət Yeni Müsavat Media Qrupunun qonağı olub. Media qrupunun rəhbəri Rauf Arifoğlu ilə söhbətləşən heyət Bakıya səfərlərinin məqsədi haqda danışıb, Özbekistan və Azərbaycan arasında tarixi, mədəni və bədii əlaqələrdən, hər iki ölkənin şair və yazıçılarının qələm sənət dostluğundan, Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı zəfərdən söz açıb, müzakirələr aparıblar. Qeyd olunub ki, mayın 9-unda Cəfər Cabbarlı adına İravan Dövlət Teatrında yazıcı dramaturg Qoçkar Nurqabilin əsəri əsasında 5 Dul Qadın və Rəis adlı bir hissəli komediya nümayiş olunacaq. Azərbaycan həqiqətlərini daim təbliğ edən Azərbaycan sevdalısı Özbək şairəsi Xasiyyət Rüstəm isə Vətən müharibəsindən bəhs edən 44 gün adlı kitabından Qarabağ və xalqımıza həsr etdiyi şeirlərdən Şuşa səfərindən danışıb. Özbekistan heyəti ilə müsahibəni yaxın saatlarda musavat.com saytından izləyə bilərsiniz.